təməl ehtiyaclarından birini, yəni xəbər məlumat almaq istəyini təmin edən jurnalistikanın tarixini daha qədim zamanlara, insanların bir-birinə informasiya ötürdükləri ilk vaxtlara aid etmək olar. Xəbər toplamaq, cəmiyyətdəki hadisə və prosesləri müşahidə edərək əsas meyllər haqqında məlumat hazırlayıb yaymaq və bir çox məsələləri idarə edənlərin, qərar vericilərin diqqətinə çatdırmaq jurnalistikanın əsas fəaliyyət prinsiplərindən biridir. Bugün doğrudan da hesablamalar aparılır və mütəxəssislər təyin edirlər ki, gələcəkdə bir çox peşələr itəcək. Yəni, müasir texnologiyaların inkişafı ilə bağlı. Amma sevindirici haldır ki, o itən peşələrin sırasında jurnalistika yoxdur. Əksinə, jurnalistika bundan sonra müxtəlif istiqamətlər, istər internet jurnalistikası olsun, istər televiziya, istər radio, istər qəzet, kütləvi informasiya vasitələrinin bütün növlərində jurnalistikanın inkişafı hələ 100 illər bundan sonra da mütəmadi olaraq gedəcəkdir. Və buna görə də jurnalistika daim yenilənir, jurnalistika həmişə təzələnir, jurnalistika cəmiyyətlə paralel olaraq inkişaf edir. Və bugün jurnalistikanın əhəmiyyəti çox böyükdür. Dünya olduğun məkandan həqiqətləri çatdırmaq, hər bir baş verən hadisəyə anında, zamanında qiymət vermək, dəyər vermək, onu ictimailəşdirmək, onu cəmiyyətin diqqətinə çatdırmaq baxımından jurnalistikanın əvəzi yoxdur. Bu bir mənalı şəkildə belədir. Ona görə də jurnalistikaya maraq həmişə olub, bundan sonra da olacaqdır. Və jurnalistikanın inkişafı ilə bağlı bir çox proqramlar, layihələr həyata keçirilir. Ən əsası da jurnalistika kütləvi informasiya vasitələrinin digər sahələrində texnologiyanın, İKT-nin, yəni informasiya kommunikasiya texnologiyalarının yenilənməsi ilə paralel inkişaf edir. Yəni imkanlar artdıqca səs yazıları, audio, video yazılar, ondan sonra internet jurnalistikası, yəni sosial şəbəkələrdə yaranan imkanlar jurnalistikanın belə deyək, əlini, qolunu daha çox açır. Amma bütün bunların arxasında yəni insan faktoru dayanır, insan mütəxəssislər dayanır. Bugün bu sahənin tam formalaşdırılması və tərəqqiyə qovuşması, həmçinin ixtisaslı kadr potensialının yaradılması üçün dövlət əhəmiyyətli layihələr qəbul edilir və reallaşdırılır. Təbii ki, jurnalistika həm də tədrisə ən çox ehtiyac duyulan sahələr sırasındadır. Hazırda ölkəmizdə peşəkar jurnalistlərin hazırlandığı ali təhsil müəssisələri o qədər də çox deyil. İlm, tədris və mədəniyyətin inteqrasiyasını özündə birləşdirən Naxçıvan Dövlət Universiteti. 20 ildəki jurnalistika ixtisası üzrə ölkəmizdə bu kadrlara olan tələbatın ödənilməsi sayəsində səmərəli fəaliyyət göstərir. Bugün müxtar respublikada jurnalistikanın inkişaf etdirilməsi üçün, jurnalistikanın bir peşəkar səviyyədə daha yaxşı təşkili üçün dövlət səviyyəsində müəyyən addımlar atılıb və Naxçıvan Dövlət Universitetində 2001-ci ildən artıq jurnalistika fakültəsi ixtisası üzrə yəni dərslər keçirilir və bugünə qədər xeylə sayda burada yetişən jurnalistlər müxtar respublika səviyyəsində, ölkə səviyyəsində medianı təmsil edə bilirlər. Demək olar ki, tarix filologiya fakültəsində fəaliyyət göstərən ixtisasların içində ən çox müraciət edilənlərdən biri də məhz jurnalistikadır. Bu da mənim fikir formalaşır. Bu da xoşagəlmə sahibdir. Deməklikdə bundan fərazi söz çıxmıyor, fərdinin özünün termini var. Sən də deməli, deyilir ki, belə ki, bəlkə də bu sözlə tüfeyli sözlər alınmalı. Hal-hazırki dövrədə artıq, yəni demək olar ki, 20 il müddətində bizim 186 nəfərə yaxın məzunumuz, jurnalist məzunumuz olubdur və bu il isə hal-hazırda universitetimizdə jurnalist ixtisası üzrə 55 tələbə təhsil alır ki, bunlardan 24 nəfəri məhz Naxçıvanda yaşayan tələbələrdir, digər yerdə qalan tələbələr isə Azərbaycanın digər bölgələrindən olan tələbələrimizdir. İlk illərdə jurnalistika ixtisasına qəbul ümumi qəbul qaydası ilə keçirilirdi, test qaydasında və müəyyən ballara əsasən yüksək ballı tələbələr qəbul olunurdu. Hal-hazırda bir neçə ildir, yəni 5-6 ilə yaxın olar ki, artıq jurnalistika ixtisası qabiliyyət tələb edən ixtisas kimi əlavə olaraq testdən keçən tələbələrin qabiliyyət imtahanı verməsi nəticəsində bu ixtisasa qəbul həyata keçirilir. Ümumiyyətlə, Naxçıvanda təhsil sistemi çox yüksək səviyyədədir. Dövlət Universitetində də bizə
hər cür şərait yaradılır. Biz yazılar hazırlayırıq. Universitetimizin qəzetində yeni bir şir qəzetində nəşr olunur. Universitetin media mərkəzində bizə şərait yaradılır. Biz verilişlər hazırlayırıq. Verilişimizə qonaq olaraq universitetin müəllimlərindən dəvət edirik. Onlar da bizim dəvətimizi qırmırlar. Bizim üçün universitetdə bütün şərait yaradılıb ki, biz özümüzü burada doğrudaq, jurnalist kimi doğrudaq. Mən Bakıdan Təhsil Akademiyasının təlimlərinə qatılıram. Öz ixtisasımla bağlı olanlar da var. Belə deyim ki, Naxçıvan Dövlət Universitetinin fərqi orada çox hiss olunur. Aktivlik cəhətdən, müəllimlərin bizə verdiyi bilgi yönündən. Mən baxıram ki, hətta Bakı Dövlət Universitetini biz ötmüşük. Bugün auditoriyalarda təhsil verənlərin mühüm rolunu qeyd edərək onu da əlavə edə bilərik ki, jurnalistika ixtisasında da dərslər peşəkar jurnalistlər və təcrübəli, elmi dərəcəsi yüksək olan müəllimlər tərəfindən tədris edilir. Üçüncü qeyd elədiyiniz kimi, informasiya işlərinin üçüncü mərhələsi, yəni yaradılmışının inkişafına doğru olan üçüncü mərhələ 19-cu ildən 39-cu ilə qədər dövrü əhatə edir. Və gördüyünüz kimi bu dövr əsasən iki dünya müharibəsinin arasında təsadüf edir. Ona görə də müəyyən zaman kəsində burada maliyyə problemləri olmuşdur, buna görə də müəyyən böhranın olması vacib sayılır. Hal-hazırda jurnalistika və xarici ölkələr ədəbiyyatı kafedrası fəaliyyət göstərir və kafedramızda 7 nəfər müəllim çalışır. Bu müəllimlərdən 5 nəfəri filologiya üzrə fəlsəfə doktorudur. 2 nəfər müəllimimiz isə baş müəllim dərəcəsi ilə dərsləri tədris edir. Müəllim potensialı da hal-hazırda jurnalist kadrlarının yetişdirilməsi üçün, nəzəri biliklərinin əldə olunması üçün əllərinə gələn səyləri göstərməyə çalışırlar. Belə ki, gördüyünüz kimi bizdə dərslər adətən həm slaytlar şəklində, proyektorlar vasitəsilə, eyni zamanda müəyyən elə bir dərslərimiz var ki, onlara biz sırf birbaşa elektron lövhələrlə, həm internetdən səhifələrlə istifadə eləməklə, müəyyən, misal üçün, müsahibə nümunələrindən, reportaj nümunələrindən bəhs eləyərkən, demək, birbaşa elektron lövhə ilə həmin müsahibə nümunələri və s. dediyim o reportaj, korrespondensiya nümunələrinə biz oradan tələbələrə nümayiş elətdiririk və dərsləri bu şəkildə daha keyfiyyətli keçməyə çalışırıq və bu da həm təcrübi cəhətdən, həm praktiki təcrübi cəhətdən, həm də nəzəri cəhətdən tələbələrin öyrənməsi ilə birəm tələbələrin gələcəkdə daha professional jurnalist olmasına imkan yaradacaq. Bu çox yaxşı bir təşəbbüsdür ki, Naxçıvan Dövlət Universitetinin rəhbərliyi cəlb eləyiblər peşəkarları. Yəni, bu sahədən sırf peşəkar məşğul olan jurnalistlər. Düzdür, burada buranı bitirib, jurnalistikanı bitirib, burada qalıb dərs deyən müəllimlər də var. Təbii ki, jurnalistikada müxtəlif istiqamətlər, sahələr var. Ədəbiyyat var, deyək ki, psixologiya var, pedagogiya var. Bunlar da tədris edən peşəkar müəllimlər var. Amma sırf ixtisas müəllimi olaraq bugün televiziyada, qəzetdə, radiolarda işləyən əməkdaşlar bura cəlb olunub. Bunun özü çox böyük bir şeydir. Bilirsiniz, ümumiyyətlə, jurnalistika yeganə haldır ki, universitetlərdə dərs kimi tədris olunur. Yəni, jurnalist universitetdə yetişir, nəzəri biliklər onu öyrənir və gəlir televiziyada, qəzetdə, radioda təcrübə keçir. Televiziyada, bu mənim şəxsi elə uzun illər jurnalistikanla məşğul olan bir adam kimi deyim, televiziyada jurnalist yetişmir. Televiziyada jurnalist peşəkarlaşır. Jurnalist universitetdə yetişir. Onun təməl prinsipləri orada öyrədilir. Onun belə deyək, o incəlikləri, onun xırdalıqları, detalları, hər bir şeyləri peşəkarlar tərəfindən öyrədilir və tələbə burada universitet televiziyasında, televiziyada deyək, radiosunda yetişir. Ondan sonra gəlir cəmiyyətdə kütləvi informasiya vasitələrində layiqincə təmsil olunur. 2006-cı ildən fəaliyyətə başlayan Universitet Televiziyası isə bu ixtisasda təhsil alan tələbələrə hər tərəfli imkanlar açır. Media mərkəzi tələbələrin nəzəri biliklərini təcrübədə möhkəmləndirmələrinə əsaslı təsir göstərməklə bərabər həm də onların bu peşə üzrə ilkin bacarıqlara yiyələnməsində müstəsna əhəmiyyət kəsb eləyir. Artıq tələbələrin bir çoxu media mərkəzinin imkanlarından istifadə edərək verilişlər və müxtəlif efir materialları hazırlayırlar. Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Universitet Televiziyasının efirində Yurt Təsiratı adlı verilişimizi dinləyirsiniz. Bugün biz verilişimizdə Qarabağa, xüsusilə onun gözəl bölgələrindən biri olan Cəbrailə
qısa da olsa səyahət edəcəyik. Amma bu səyahəti mən sizinlə tək etməyəcəm. Mənim verilişimin qonağı da var. Elə bizim verilişimizin qonağı Universitetimizin Energetika Mühəndisliyi Kafedrasının müəllimi Məmmədova Gülşəndir. Bugün Naxçıvan Dövlət Universitetində jurnalistlər üçün, yəni jurnalistlərin yetişməsi üçün, tələbələrin jurnalistə çevrilməsi üçün yetərincə şərait var. Yəni, əvvəlcədən bu şərait yaradıldı. Bugün media mərkəzi fəaliyyət göstərir. Bu media mərkəzi mini tele studiya deməkdir. Yəni, burada hər şey var tələbələr üçün. Bütün imkanlar var. Tələbələr burada, məsələn, biz müəllimlər əgər onlara nəzəri cəhətdən nə isə öyrədirsə, nəzəriyyəni öyrədirsə, onlar artıq 4-cü mərtəbədə nəzəriyyəni öyrənən tələbə yeni 1-ci mərtəbədə media mərkəzində artıq onu təcrübədə tətbiq edir. Bu, özü çox böyük bir yenilikdir. Mənə elə gəlir ki, Azərbaycan təhsil məkanında, yəni ali təhsil ocaqları sırasında Naxçıvan Dövlət Universiteti buna bir imza, ilk imzanı buna atıb və məhz bunun nəticəsidir ki, bugün Naxçıvan Muxtar Respublikasında kütləvi informasiya vasitələrinin bütün növlərində, radio, internet jurnalistikası, qəzet, televiziyada biz gənclərin artıq dəsti xəttini görə bilirik. Jurnalistika mənim üçün sehirli nağıldır. Bu nağılın hər sözü, hər kəlməsi bu doğma məkanda yazılıb. Uşaq vaxtından jurnalistika olan marağı məni 2017-ci ildə Naxçıvan Dövlət Universitetinə apardı. Elə ilk dərs günündən qarşılaşdığımız peşəkar müəllimlər, media mərkəzində bizə göstərilən qayğı bizi daha da həvəsləndirirdi. Media mərkəzinin adını çəkirəm, bu məkan ilk qeyri-peşəkar səslərimizin, şeylərimizin yazıldığı o məkandır. İlk dəfə burada efirə çıxdıq, qeyri-peşəkar səslərimizi, şeylərimizi yazdıq. Mən uşaq vaxtı jurnalist olmağı başqa cür xəyal edirdim, elə düşünürdüm ki, sadəcə kamera arxasında oturub rahat verilişini apara bilirsən, ancaq 2016-cı ildə, yanvar ayında kitablarla bağlı ilk verilişimizə bunun belə olmadığını gördüm. Jurnalistika elə bir sahədir ki, çox həkimlik kimi incə sahədir, gələk incə sənətdir, gələk sən bütün sahələrdə biliyin olsun ki, gələcəkdə bir hüquqşünasla, bir iqtisadiyyatçı ilə psixologla qarşı-qarşıya oturub danışa biləsən. Təbii ki, biz ilk öncə öz ixtisasımıza uyğun sənətləri, jurnalistikanın sirlərini, incəliklərini, etika qaydalarını öyrənirik. Nitq mədəniyyəti, jurnalistin nitq mədəniyyəti ən önəmlisidir deyərdim ki, bizə düzgün, səlis danışmağı, fikrimizi aydın ifadə etməyi öyrədirlər burada. Mənim Naxçıvanda ilk yazılarım yeni Universitetin Yeni Fikir qəzetində nəşr olundu. Ondan sonra Nuxçıxan İnformasiya Agentliyində, Azərtac İnformasiya Agentliyində, Naxçıvan Bürosu üzrə Şərq Qapısı qəzetində yazılarım çıxır. Əsasən vətənpərvər mövzularda yazıları yazıram. Son zamanlar olan yazılarım qələbiyə, zəfərlə bağlı olan yazılardır. Bir də Naxçıvan şəhidlərini ictimaiyyətə tanıtmaq üçün şəhid ailələri ilə şəxsən görüşüb 5 şəhid ailəsi ilə yazı hazırlamışam, artıq ictimaiyyətə təqdim olunub. Naxçıvan Muxtar Respublikasında son illərdə təhsilin davamlı inkişafını təmin edən güclü infrastrukturun, maddi-texniki bazanın yaradılması ilə yanaşı sərəncamların, yüksək ixtisaslı kadr hazırlığı istiqamətində qəbul edilən dövlət proqramlarının, layihələrin uğurlu tətbiqi təhsilin beynəlxalq standartlar səviyyəsində uyğunlaşmasına təkan verib. Bütün bunları nəzərə alarsaq, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2015-ci il iyulun 27-sində Ali və Orta İxtisas Təhsili müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsi haqqında, həmçinin 2019-cu il 3 aprel tarixli Ali və Orta İxtisas Təhsili müəssisələrində ixtisasların müvafiq təşkilatlara hamiliyə verilməsinə dair əlavə tədbirlər və innovasiyaların dəstəklənməsi haqqında sərəncamlarının vacib əhəmiyyəti var. Onu da qeyd edək ki, sözü gedən sərəncamların icrası ilə bağlı Naxçıvan Dövlət Televiziya və Radio Verilişləri Komitəsinin Naxçıvan Dövlət Universiteti ilə 2020-2021-ci tədris ilində birgə həyata keçirəcəkləri tədbirlərin planı hazırlanıb. Həmçindən Nuxçıvan İnformasiya Agentliyinin saytında tələbələrin məqalə və xəbərlərinin yayımlanması üçün söz tələbə jurnalistlərində köşəsinin açılması və digər qarşılıqlı fəaliyyətlər də tədbirlər planında yer alan məsələlər sırasındadır. Bir neçə il əvvəl gəlmişdilər Mətbuat Şurasının nümayəndələri Azərbaycan səviyyəsində və o cümlədən Türkiyədən gəlmişdilər. Onlar biləndə ki, Naxçıvan Dövlət Universitetində belə bir şey var, hamilik var, yəni Ali Məclis sədrinin təşəbbüsünə bunu çox yaxşı qarşıladılar. Hətta Türkiyəli mütəxəssislər dedilər ki, bunu dünya səviyyəsində tətbiq eləmək lazımdır. Birinci, artıq tələbə peşəkarlarla bir yerdə çalışır.
İkinci, o artıq ora sabah diplomlu mütəxəssis kimi gələndə onun üçün hər şey belə gözlənilməz olmur. O tələbəlikdən bu auditoriyanı görür. Sınıf müəyyən dərəcədə tələbələri səhvləri olanda onlar bağışlanır da onlar da bunu yaxşı bilir. Mütəxəssislər də yaxşı bilir. Məsələn, biz bilirik ki, bu tələbədir. Bu gəlir, burada bir səhv eləyirsə, bunun üzərində getmək olmaz. Və bu gün çox sevindirici haldır ki, bu öz bəhrəsini, nəticəsini verir. Tələbələr gəlirlər, öyrənirlər, sonra da yenidən qayıdırlar burada, nəzəriyyədə öyrənirlər. Bu çox böyük bir uğurdur, çox böyük bir belə də stimuldur yetişdirilməsi üçün. Və biz bunun nəticəsini, yenə deyirəm, görürük artıq. Artıq imzalar var Naxçıvanda kütləvi informasiya vasitələrində. Müəyyən verilişlərin, yazıların, artıq bilirsən ki, bu təqdimə kimin imzasını oxumadan belə, bu kimin qələmindən çıxıb. Sonra imzaya baxanda baxsan ki, tanıyırsan. Və bu çox yaxşı bir şeydir. Və bu, mən belə deyərdim ki, yeni nəsil jurnalistikanın yaranmasına birbaşa təsir eləyir. Qeyd edək ki, adı çəkilən sərəncamların icrası ilə bağlı Naxçıvan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində, Şərq Qapısı qəzetində və Muxtar Respublikanın digər kütləvi informasiya vasitələrində tələbələrin təcrübə kursları təşkil edilir. Bu isə tələbələrin ilkin təcrübə biliklərə yiyələnməsi və işlə təminatı baxımından mühüm əhəmiyyət kəsb eləyir. Sağ olun, dəyərli dinləyicilərimiz. Siz Naxçıvan Dövlət Radiosunun efirində sizin səhət verilişini canlı olaraq dinlədiniz. Mən Zeynəb Hüseynzadə, Naxçıvan Dövlət Universitetinin jurnalistika ixtisası üzrə 4-cü kurs tələbəsiyim. Mən Naxçıvan Radiosu ilə ilk tanışlığım 2019-cu ilə təsadüf edir. İkinci kursu yeni bitirmişdim. Yay tətili başlamışdı, evimə getməli idim tərtərə. Amma bunu mən getmədim, çünki bizdə belə bir müəllimlər təklif irəli sürdülər ki, bəs hamilik məsələsi var idi. İxtisasların müvafiq təşkilatları hamiliyə verilməsi ilə bağlı olaraq, yəni biz də jurnalistika ixtisası olaraq həm Şərq Qapısına, həm də Naxçıvan Teleradiosuna gəlib əməkdaşlıq edə bilərik. Mən də bundan yararlandım, yəni bir də vurguluram, yay tətilində evimizə getmədim və gəldim iyun ayı, 2019-cu ilin iyun ayı Naxçıvan Radiosuna. Və burada fəaliyyət göstərməyə başladım. Müəllimlər səsimi bəyəndilər, burada işlədik, üzərində işlədim. Bir qədər və 2 ay sonra avqust ayında ilk dəfə olaraq Arzular İstəyirəm musiqili proqramı ilə verilişə çıxdım. Daha doğrusu proqrama çıxdım. İlk proqramım o idi. Bundan sonra mənim radio ilə əməkdaşlığım başladı və bugünə qədər də davam edir. Hətta 2020-ci ilin oktyabr ayından əməli şəkildə buranı işçisiyəm. Və bunu vurğulamaq istəyirəm ki, bir tələbə olaraq təbii ki də çətin olar ki, işləyirik, həm oxuyuruq, amma burada o qədər gözəl şərait yaradılıb ki, gənclərə. Yəni, bizim burada işləməyimiz öz ixtisasımızı daha çox bizə sevdirir, daha çox çalışırıq ki, yəni nələrsə idi, yeniliklər ortaya qoyaq. Burada özümü tapmışam və işimi çox sevirəm. Hal-hazırda da radioda aparıcı vəzifəsində çalışıram və düşünürəm ki, qalıb fəaliyyətimi burada davam etdirəcəm. Jurnalistika cəmiyyətin aktual sahəsidir. Bir balaca da mübaliğəli desək, yəni cəmiyyətin ümumiyyətlə ixtisas sahələri arasında qocalmayan bir sahədir. Belə bir deyim var ki, jurnalist olunmur, jurnalist doğulur. Bu həqiqətən də belədir. İstər-istəməz, yəni jurnalistika ixtisasına yiyələnməsən də, hər hansısa ixtisası seçməyindən asılı olmayaraq, jurnalistika ixtisası elə bir sahədir ki, o insanın qanında olur. Ümumiyyətlə, yəni yazmaq, nitq, bu insanın birbaşa qanında olur və mən düşünürəm ki, ümumilikdə mən jurnalistika sahəsini seçməklə bu sahə ilə bir bütünləşmişəm. Biz yaradıcılığa ilkin qədəm qoyan tələbələr müxtəlif jurnalistika obyektlərində artıq öz bilik və bacarıqlarını inkişaf etdirməyə başlayıblar. Eləcə də mən Şərq Qapısı qəzetinin əməkdaşı olaraq ümumilikdə Naxçıvan Muxtar Respublikasında jurnalistika sahəsi ilə bağlı göstərilən şəraitdən tam razıyam. Ümumilikdə yəni universitetin özündə də burada keçirilən dərslər sırf biz tələbələrin gələcəkdə potensial bir kadr kimi formalaşmağında mühüm rol oynayır. Yazılarımız, yəni mürəkkəb belə desə, rəngarəng mövzuda olur. İstər Muxtar Respublikanın aktual mövzuları olsun və bu son zamanlarda qələbə
mövzusu daha çox aktual idi. Qələbə ilə bağlı yazılarımız var. Eləcə də Yeni Fikir qəzetində, Şərqin Səhəri qəzetində, Azərtacın Naxçıvan bürosunda, Nıx Çıxan İnformasiya Agentliyində bir çox yazılarımız çıxır. Eləcə də mənim yazılarım daha çox Şərq Qapısı olsun, Yeni Fikir qəzeti olsun. Yeni Fikir qəzetində hər ay mənim yazılarım çıxır. Artıq deməli, ikinci kursdan etibarən burada Yeni Fikir qəzeti ilə də sıx mütəmadi şəkildə əməkdaşlıq eləməyə başlamışam və artıq 2-3 aydan artıqdır ki, Şərq Qapısı qəzeti ilə də əməkdaşlıq eləyirəm. Əslində, jurnalist hər tərəfli olmalıdır. Amma bu hamiliyi ilə bağlı ki, qərar verilib, biz bundan nəticə çıxardaraq, biz artıq uşaqları özümüz müəyyən dərəcədə 3-cü, 4-cü kurslardan istiqamətləndiririk. Məsələn, mən baxıram ki, kimsə yaxşı televiziya jurnalistidir. Kimsə yaxşı qəzet jurnalistidir, yaxşı yazır, kimsə yaxşı radio jurnalistidir, səsi var, belə tembri var. Onları özümüz deyirik ki, biz sənə öyrətdik televiziyanı da, qəzeti də, radionu da, amma səndən yaxşı televiziya jurnalisti çıxar. Get televiziya, səndən yaxşı qəzet jurnalisti çıxar. Bu, hansı ki o hamilik var, bu istiqamətdə çox yaxşı, uğurlu bir tətbiqdir. Və müəllim tələbəni həmişə hazırlaşdırmalıdır. Mən deyirəm ki, jurnalistlərin birbaşa məsuliyyəti müəllimlərin üzərinə düşür. Çünki düzgün istiqamət vermək, seçmək jurnalisti, o bayaq dediyim üst istiqamətdən birini, jurnalistin dünya görüşünü formalaşdırmaq bu müəllimin işidir. Universitet bilik vermir. Bu bir mənalı şəkildə, mən bunu subyektiv fikrimdir, bəlkə də kimsə razılaşmaya bilər. Biliyi orta məktəb verir, təməl bilikləri. Universitet sadəcə istiqamət verir. Və müəllim də düzgün istiqaməti verəndə, o yolu düzgün göstərəndə onun nəticəsi olur. Təsadüfi deyil ki, təkcə Naxçıvan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində son illər 100-ə yaxın gənc kadr işlə təmin edilib ki, onların da 20-dən çoxu Naxçıvan Dövlət Universitetinin jurnalistika ixtisasını bitirən gənclərdir. Bununla yanaşı, hazırda həm oxuyub, həm də televiziya ilə əməkdaşlıq edən tələbələr də xeyirlidir. Nəriman Həsənzadə poeziyasından danışarkən nədənsə ilk ağla gələn onun fikri pıçıltı ilə özünü ifadəsi olur. Bu poeziya haray həşirdən, pofosdan uzaq, özünü təsdiq üçün dərdən qabıqdan çıxanlardan fərqli olaraq abur həyə pərdəsi ilə cilalanan poeziyası. 2017-ci ilin iyun ayından Naxçıvan Dövlət Televiziya və Radio Verilişlərin Komitəsində rəsm olaraq əmək fəaliyyətinə başladım. Hər şeydən təcrübəsiz bir tələbə kimi gəlmişdim bu məkana. Artıq 3 il müddətində mən çağlayır xatirələr, sazın sözün sehrində verilişlərinin aparıcısı oldum. Bilmirəm, təbiəti olan xüsusi sevgimdən, marağımdan dolayı mı təbiəti olan xüsusi həvəslə verilişlər hazırlayıram. Naxçıvan Dövlət Universitetində qazandığım nəzəri bilikləri mən Dövlət Televiziyasında həmin o işin arxasında öyrəndim. Bir var nəzəri bilikləri yerənəsən, biri də var ki, elə o işin içində olasan. Bilmirəm, Naxçıvan Dövlət Televiziyası mənim üçün məktəb oldu. Bura gələn bir çox tələbə var ki, onlara xüsusi diqqət və qayğı göstərilir. Buradakı işçilərin bir çoxdan eşitdiyimiz sözlər vardı ki, bizim vaxtımızda belə şərait yoxdur, biz başqa cür şərait işləmişik. Amma bura gəldiyimiz ilk gündən bizim üstümüzdə xüsusi bir qayğı vardı, bizim onlar xüsusi nəvaziş göstərdilər. Özüm də televiziyaya gəldiyim gündən və burada işləməyə başladığım vaxtdan çox təcrübəsizdim. Artıq 2 il müddətində televiziya mənə çox şey qazandırdı. İstər biliklər olsun, istər dünya görüşümə təsir eləsin. Ən əsası televiziya mənə öyrənməli olduqlarımı öyrətdi. Belə bir fikir var ki, jurnalist ömrü arzularla yaşayıb, arzularla yaşanan və arzularla bitən bir ömürdür. Jurnalist xalqın danışan dilidir. Bizim profilimizə uyğun olaraq ədəb bədii verilişlər hazırlayırıq. Şairlərlə, sözlə, sözün qüdrəti ilə bağlı verilişlər və hər dəfə bir veriliş hazırladıqca, hər yeni bir veriliş ruhumuza nəsə bir şey əlavə eləyir və hər verilişdə bizə yeni bir qatqının əlavə olunduğunu hiss eləyirik. Bir də belə bir söz var ki, sən öz peşənə, öz ixtisasına necə münasibət göstərirsənsə, ona necə münasibət bəsləyirsənsə, o da sənə elə cavab verir. Belə fikir var ki, həyat sürprizlərlə doludur, nə olacağı bilinmir. Elə mən uşaq vaxtı olanda fikirləşməzdim ki, belə bir məkanda işləyərəm və bu məkanın bir siması olaraq. Sevgi və ehtiram göstərdiyim bu işimdə uğur qazanacağım, inanlı və iddialıyam. Mən Nuray Hüseynli, Naxçıvan Dövlət Universitetinin jurnalistika ixtisasında oxuyuram, 4-cü kurs tələbəsiyəm. Jurnalistika ixtisasına həvəsim mənim uşaqlığımdan başlayıbdır. Yəni, o vaxta şamil olunur.
Uşaq vaxtı televizora baxanda diktorlar, aparıcılar, daha doğrusu veriliş aparıcıları, onlar televizorda olanda mən elə bilirdim ki, onlar canlı deyirlər. Və hər dəfə baxdıqca maraqlı səbəb olurdu. Artıq 9-cu sinifə çatdım, iddialı oldum ki, jurnalist olacağım deyə. Yazılarım var idi, özüm dəftərlər alırdım, yazılar yazırdım. Hətta ailə üzvlərimlə birlikdə masa arxasında oturanda veriliş qururmuş kimi, yəni veriliş hazırlayırmış kimi onlardan müsahibə alırdım. Sanki qonaq kimi verilişə dəvət edirdim. Və belə artıq qərarım daha da netləşdi. 11-ci sinifdə qəbul imtihanı verdim və jurnalistika ixtisasına qəbul oldum. Onu da qeyd edim ki, mən jurnalistika ixtisasında təhsil almaqla yanaşı, həm də Naxçıvan Dövlət Televiziyasında əməkdaşlıq edirəm. Uşaq Gənclər İdman Redaksiyasında uşaq verilişləri aparıram. Mövqeyimi uşaq verilişlərindən seçmişəm. Bu gələcəkdə dəyişə də bilər, amma hazırda bu profildə çalışıram. Burada göstərilən qayğı, diqqət həqiqətən də bizim ixtisasımıza olan həvəsimizi daha da artırır. Belə düşünürəm ki, həqiqi jurnalist, yəni peşəkar jurnalist həm praktiki cəhətdən, həm də nəzəri cəhətdən ikisini eyni anda tamamlaya bilirsə, buna peşəkar jurnalist demək olar. Biz də çalışırıq ki, yəni biz deyərkən qrup yoldaşlarımı da nəzərdə tuturam ki, onlar da burada həmçinin əməkdaşlıq edirlər. Düşünürəm ki, biz həm praktiki cəhətdən, həm də nəzəri cəhətdən bu uyğunlaşmanı yerinə yetiririksə, gələcəkdə bu bizim peşəkar jurnalist olmağımıza təkan verə bilər. Deyərdim ki, nəzəriyyədən çox praktika daha mühüm rol oynayır, hələ-hələ jurnalistika ixtisasında oxuyanlar üçün. Həqiqətən də Naxçıvan Dövlət Televiziyasında işlədiyim müddətcə bura mənə çox şey qatdı, çox şey öyrətdi. Jurnalist hər şeyi bilən yox da, hər gün yeni bir nələrisə öyrənən bir insandır. Düşünürəm ki, bu gələcəkdə də artıq günü-gündən nə isə öyrənməyimizə gətirib çıxaracaqdır. Hər tərəfli olmağımıza, obyektiv yanaşmağımıza. Jurnalistika elə bir sahədir ki, o yəni cəmiyyətdə heç vaxt ayrıla bilməz. Cəmiyyətin daima bilgilənməyə, maariflənməyə, informasiya almağa daima ehtiyacı var və biz də jurnalistlər ümumilikdə yəni çalışmalıyıq ki, cəmiyyətə xidmət eləyək. Jurnalist elə bir şeydir ki, müəllim, məsələn, bir balaca da bu mövzunu mübaliğəli şəkildə desək, müəllim yalnız auditoriyada olan tələbələrə xitab eləyir, amma jurnalist bütün cəmiyyətə xitab eləyir. Və buna görə də biz çalışmalıyıq ki, jurnalist olaraq, əsasən də gənc jurnalist olaraq gələcəkdə potensial bir kadr kimi formalaşaq və bu peşənin özünə aid o çətin xüsusiyyətlərinə yiyələnək və bu işin öhdəsindən də layiqincə gələk. Jurnalistika əlin qələm tutursa, düşünə bilirsənsə, jurnalistika var. Yəni, kimsə fikirləşməsin ki, mən jurnalistə məndən yoxdur, yox. Bir də görürsəm, mən bu yaşımda, deməli, 98-ci ildən peşəkar jurnalistika ilə məşğul olan bir adam kimi, tədris eləyən bir adam kimi, bəzən tələbələrdən, tələbə jurnalistlərdən elə fikirlər, elə yanaşmalar görürəm ki, və gənc jurnalistlər. Mən çox məmnuniyyətlə belə qəribəmə gəlir, təəccüblənirəm, amma yaxşı mənada. Xoşuma gəlir ki, bu gənc jurnalist bunu elədi, mənim heç ağlıma gəlməyib. Yəni, ona görə də tələbə jurnalistlər birinci Azərbaycan dilini bilməlidir. Ana dilini, doğma dilini bilməlidir ki, sözləri yerində işləsinlər. Qəzet üçün bilməlidir ki, qramatik səhvlər eləməsinlər. Ona görə də o durğu işarələrini bilmək lazımdır, dili bilmək lazımdır. Azərbaycanın tarixini bilmək lazımdır. Bəzən jurnalistlər beynəlxalq səviyyələrə çıxırlar. Bəzən elə bir yazılar yazırlar ki, Naxçıvan tarixinə bağlı. Kimsə saxta bir adamın yaratdığı bir fake, yəni yanlış məlumatı onu gətirirlər mediya. Gətirirlər jurnalistika olmaz. Ona görə də bilməlidir. Jurnalist hər şeyi bilməlidir. Jurnalist sosioloqdur, jurnalist psixoloqdur, jurnalist belə deyək ki, müsahibə aparandır, informasiya toplayandır. Bəzi orqanlar var ki, onlar gizli informasiyanı toplayır, jurnalist aşkar informasiyanı toplayır. Yəni məxfi məlumatları belə toplaya bilir. Bir çox qapılar, başqalarının üzünə bağlı olan qapılar jurnalistin üzünə açıqdır. Jurnalist, yəni peşəsinə görə, girir, informasiyanı toplayır. Ona görə də jurnalistlər yalnız və yalnız öz üzərində işləməlidirlər. Qəzet oxumalıdırlar, televiziya verilişlərinə baxmalıdırlar, kitabları oxumalıdırlar, dünyadan, hər şeydən xəbərdar olmalıdırlar ki, bütün prosesləri analiz eləyə bilsin və analitik düşüncə sahib olmalıdırlar. Anında bu niyə baş verdi, ona qiymət verməlidirlər və onu da bilməlidirlər ki, bu nədən baş verir, onun üçün də oxumalıdırlar. Jurnalistikanın təməlində oxumaq və dili bilmək dayanır.
bununla məşğul olsunlar gənc jurnalistlər, mən deyirəm ki, yaxşı jurnalist olacaqlar. Biz də öz növbəmizdə insan və cəmiyyət haqqında ən çox danışan sahə olan jurnalistikada təhsil alan hər bir həmkarımıza olduqca maraqlı olan və xüsusi həyat tərzinə çevrilən bu peşədə uğur və nailiyyətlər arzulayırıq.